Hər vaxtınız xeyir. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanmasını səbirsizlə gözləyirik. Amma eyni zamanda Ermənistanın özündə gedən proseslərə nəzər salanda da görmək mümkündür ki, onlar yalançı erməni tarixinə əsaslanaraq bir tərəfdən sülh müqaviləsinin imzalanmasını qarşısını kəsmək niyyətindədirlər. İkinci tərəfdən isə yenə də özlərinin hansı absurd erməni ideyasına əsaslanaraq tamamilə başqa bir erməni sərhədlərin varlığı barəsində danışırlar, iddialar irəli sürülürlər, hətta ancaq bir yalançı tarixi sənədlər ortalığa çıxardılar və belə olan halda məşhur bir lətifə yada düşür. Müəllim şagirddən tarix dərsinə cavab ver deyəndə həmin o şagird bir sual verir. Kitabda olduğu kimi danışım yoxsa həyatda olduğu kimi? Ermənlər bu dəqiqə öz kitablarında yazıb və o öz kitablarını, yalançı kitablarına da inanaraq bizimlə tarixi nöqtəy nəzərdən mubahesət məniyyəti güdürlər. Amma bu belə deyil. Tarix real tarix tam başqa faktları bizə təqdim edir. Elə bu istiqamətdə danışmaq niyyətimiz var. Tarixçi alim, politoloq Anar Əliyev realitivlə qonağımızdır. Anar mənim hər vaxtınız xeyr olsun. Salam, hər vaxtınız xeyr. Tarixi nöqtəy nəzərdən baxanda həqiqətən də müəlliməsədi ki, ermənlərin bu Qafqazdakı oyunları, erməni oyunu, ermənin absurdluğu, absurd səviyyəsi artıq Mən bilmirəm hansı səviyyəyə gəlib çata bilər, amma fakt fərqliliyində qalır. Hər halda belə qəbul eləmək olar ki, ermənlər yalnız öz yalançı tarixlə əsasında nə isə özlərinə sübut etdiklər, bizə də və dünyaya da sübut etmək istəyirlər. Təşəkkür edirəm. E, giriş hissəsində çox gör maraqlı, çox gözəl bir fikirlərə e, deməli səsləndiniz ki, e, tarix e, tamamilə fərqli e, prizmadandır və tarixi faktları dəyişmək mümkün deyil bu ə, fakların dəyişdirilməsi ilə bağlı müxtəlif dövrlərdə müxtəlif cəhdlər edilib də amma heç bir nəticələr əldə olunmubdu. Erməni saxtakarlığı ilə bağlı çox ciddi ə tarixi araşdırmalara ehtiyacı var əslində. Çünki erməni tarixçi də demək olmur onlara. Çünki əgər tarixçidirsə, bir alimdirsə, onun bir alim şərəfi olmalıdır və elmi faktlara, tarixi faktlara alim gözüylə yanaşmalıdır. Siyasi terminologiyada, siyasi elmdə, politologiyada psixomarxə deyilən bir yanaşma var. Yəni özləri üçün yalanlar formalaşdırılır, xüyallar formalaşdırılır. Cəmiyyət ona inandırır özləri ona inanırlar və ondan sonra artıq həmin o xülyaları, həmin o xəyalları reallıq kimi dünya, başqa ictimaiyyətlərə, başqa cəmiyyətlərə təqdim etməyə çalışırlar. Bu gün Ermənistan cəmiyyəti çox təəssüf ki, psixomarxist düşüncə altındadır. Psixomarxist psixoloji formula altındadır və çox təəssüf ki, Ermənistanın mövcud hakimiyyəti də bundan ciddi də fərqlənmir. Yəni proseslərə yanaşmasında qədim Erməni tarixi, qədim Erməniçilik, ən qədim Xristian milləti Ermənlər olubdu. Hətta bir qədər də irəli getdilər. Misir piramidalarının yaranması, onların hazırlanmasında Ermənlərin iştiraki ilə bağlı vəsail-vəsail bir çox məsələləri yalan olaraq təqdim etməyə çalışdılar. Və bu yalanlar yalnız tarixlə bağlı deyil qədim tarixlə bağlı deyil. Çox təəssüf ki, yaxın keçmişimizlə bağlı bir çoxlarımızın gözü qarşısında baş vermiş hadisələr və bir çoxlarımızın çox rahat şəkildə əl çatım olan mənbələrə, eee, rahat şəkildə daxil olub o mənbələr əsasında həmin faktları araşdırma imkanları imkanlarına sahib olduğumuz proseslərlə bağlı da yalanlar danışmağa başlayır. Məsələn, Paşinyan ötən həftənin 6-cı günü ə çox absurd bir yanaşma nümayiş etdirdi. Guya öz ağlınca Azərbaycan prezident cənab İlham Əliyevin Zəngəzur dəhlizi ilə bağlı ifadəsini ə, əgər 10 noyabr bəyanatında belə bir ifadə tapan olacaqsa mən ona mükafat verməyə hazıram kimi təhlil etməyə çalışdı öz düşüncəcincə. Məsələ ondadır ki, biz Azərbaycan olaraq heç bir halda 10 Noyabr bəyanatının heç bir bəndində Zəngəzur adlı dəhlizdən söhbət getdiyini heç vaxt iddia etməmişik. Amma Azərbaycanın Qərb bölgəsini 9-cu bəndin tələbi bunlarla Qərb rayonlarını Naxçıvan bölgəmizlə birləşdirəcək bir dəhlizdən danışırıq, maliyyəsiz keçiddən danışırıq və ona biz hansı adı qoyacağıqsa, bu bizim hüququmuzdur. Biz onu necə səsləndirəcəyisə, bu bizim hüququmuzdur. Və Ermənlər hesab etməsinlər ki, Ermənistan baş naziri də ki, biz ora hər hansı bir tarixi adlarımıza söykənərək, tariximizə söykənərək, hər hansı bir ifadə səsləndirirsə, hər hansı bir ad qoyurulursa, bu demək deyil ki, 10 Noyabr bəyanatında belə bir adın olduğunu iddia edirik. Bu növbəti Erməni riyacarlığı, Erməni iküzlülüyü idi. Amma mən Paşinyanın bu mükafatı vəd edirəm ə ifadəsindən sonra mən də bir alim olaraq, bir tədqiqatçı olaraq bir neçə istiqamətlər üzrə bu günə qədər Erməni tarixçilərinin, Erməni siyasətçilərinin, Erməni dövlət xadimlərinin elə Paşinyanın özünün dilindən səslənmiş bir sıra istiqamətlər üzrə səsləndirdikləri yalanları sübut edə biləcək şəxsə istənlərn Erməni vətəndaşına, istənlərn Erməni tarixçisinə elə paşinyan da daxil olmaqla mükafat verməyə hazır olduğumu bəyan etdim. Hansı istiqamətlərdir? Hə. İcazənizlə Buyurun. İlqan məm, bunlarla bağlı mən bir neçə istiqaməti demək istəyirəm və tam məsuliyyətimlə bəyan edirəm ki, bu istiqamətlər üzrə dəqiq bir dənə mənbə, yəni təbii ki, zorbalayan kimi mənbələrdən hə. danışmır. O mənbədir. Yəni təbii ki, yazıçı heç bir halda alim üçün, tarixçi üçün, tədqiqatçı üçün mənbə ola bilməz. Amma məsələ ondadır ki, erməni bugünkü dırnaq arası tədqiqatçılarının bir çoxu zorbalayan kimi yazıcının təxəyyüllərinə istinad edərək onların mənbə kimi göstərməyə çalışırlar. Ciddi etibarlı bir mənbəyə əsaslanaraq fakt göstərsələr mən onlara mükafat verməyə hazır olduğumu bəyan edirəm buradan bir daha. Birincisi Ermənistan baş naziri bəyan eləyir ki, Azərbaycan 32 erməni kəndini işğalda saxlayır. Mən burdan bəyan edirəm. Deyirəm ki, 32 kənd lazım deyil. O 32 kəndin üstcəsinin adını çəkən olsa, dəqiq sübut edə bilsək, Azərbaycan Ermənistanın 3 kəndini işğalda saxlayır. Mən həmin şəxsə Paşinyan da daxil olmaqla mükaffət verməyə hazıram. O mükaffəti ala biləcək bir şəxs yoxdur, olmayacaq Paşinyan da daxil. Çünki o 3 kəndin deyil. 32 kənd demirəm. 3 kənddə də de evə ikisinin adını çəkə bilməyəcəklər. Bir dənə başkəndi qeyd eləyəcəklər. İkinci hissəyə gəlirəm. Hı -hı. Başkəndin erməni kənd olması ilə bağlı yalanlar uydurublar. Uzun on illərdir başkəndin erməni, qədim erməni yaşayış məskənlərindən biri kimi təqdim etməyə çalışdılar. Burdan ikinci məsələni qoyuram ortaya. Bəli, ikinci mükafadı qoyuram artıq. Başkəndin Hı -hı. başkənd kəndinin yaşayış məskəninin 1978-ci il 25 yanvar ə, tarixli Ermənistan Ali Sovetinin rəyasət heyətinin qərarı ilə Arçvakən adlanana qədər bir dənə mənbədə, bir dənə rəsmi sənəddə, hətta çar Rusiyası dövründə tərtib olunmuş vergi kitablarında belə Erməni adı ilə həmin yaşayış məskəninin Erməni adı ilə səslənməsi ilə bağlı bir məlumat göstərsinlər. Bir ad göstərsələr, o mükafat verməyə hazıram. Göstərə bilməyəcəklər, bu mükafatı ala bilməyəcəklər. Çünki yoxdur, mövcud deyil. Bu başkent ilk dəfə məs 1978-ci ildə dediyim qərardan sonra Erməni adı ilə səsləndirilibdi. Erməni dilindən də tərcümədə bu bö böyük qartal deməkdir, nə deməkdir belə bir adla. Gələyin üçüncü istiqamətini. Deyir ki, yaxşı, mənbələrdə yoxdur bu adla bağlı eləmi? Deyir ki, bu qədim yaşayış məskəndidir ə başkent. Mən də deyirəm ki, ilk ermənnənin 1859-cu ildə Çar Rusiyası dövründə və bu vergi kitablarında da mövcuddur. Çar Rusiyası, Çar Rusiyası dövründə Qafqaziyalı xalqlarının vergi ödənişləri kitablarında Sankt-Peterburq arxivlərində saxlanılır, dövlət arxivlərində saxlanılır. Bu kitablarda mövcuddur. Orda 1859-cu ildə ilk ermənlərin ora köçürülməsi ilə bağlı məlumatlar var o vaxta qədər həmin yaşayış məskənində bir dənə də olsun erməni hətta 1828-ci ildə demək Azərbaycan xanlıqlarının Rusiya birləşdirilməsindən sonra həmin ərazilərlə bağlı bütün şimalı Azərbaycan əraziləri İrəvan quberniyası vəsait bütövlükdə Cənubi Qafqazla bağlı yaşayan insanların yaşayış məskənlərindəki insanların ödədikləri vergilərlə bağlı dəqiq siyasi haylınma həyata keçirilmişdir. Hı -hı. Çox dəqiq yəlnə. O kitablarda bir daha təkrarlayım. 59-cu ilə qədər hətta 28, 29, 30, 35, 1859, 50, 55, 59. bəli, bəli, 1859-cu ilə qədər. Bir dənə kitabda, bir dənə ilin hesabatında məlumat göstərsinlər ki, orada bir dənə vergi ödəyən falan yan erməni vətəndaşı var idi. Onu da göstərsələr mükafat verməyə hazıram. Onu da alda biləcək şəxs yoxdur, çünki elə bir mənbə mövcud deyil. Rəsmi olaraq elan olunur ki, ilk köçürülmə 1859-cu ildə baş veribdi. Bu qədim, dana arasında qədim Erməni yaşayış məskənindən ilk köçürülmə Çar Rusiyasının işğalından sonra 1859-cu ildə köçürülübdi. İcazənizlə 4-cü istiqamət üzrə də. Buyur. Mən ə, ə, demək mükafatları elan eləyirəm. Ala bilən Bu müsabiqəyə katılmaq istəyən istənilən erməni tarixçisi buyursun. Məsələ ondadır ki, bu gün Ermənistanla Azərbaycan arasında sərhədlərin delimitasiya demarkasiyası ilə bağlı çox ciddi iddialar Ermənistan tərəf və Ermənistan havadarlar tərəfindən çox ciddi iddialar ortaya atılır. Xüsusilə deyilir ki, məsələn dünənləri Fransa parlamentində bir daha qərəzli bir qatmanə qəbul edildi ə 2022-ci ilin noyabr ayında qəbul edilmiş qətnamədən də qərəzli. Həmin qətnamədə də qeyd olunurdu ki, guya Azərbaycan Ermənistan ərazilərini işğal edibdi və həmin ərazilərdən çıxmalıdır. Mən isə deyirəm, deyirəm ki, əvvela bu ən azı sadə bir məntiqdir. Sərhədlər delimitasiya və demarkasiya olunmuyubsa, kim sübut edə bilər ki, bu gün mənim dayandığım ərazi Ermənistan ərazisidir? Və ya o da Ermənistan əskanının dayandığı ərazi Azərbaycan ərazisi deyil düzdümü? Bu sadə mantiqdir. E, reallıqların izahıdır. Beynəlxalq hüququn tələbinin izahıdır. Amma mən bu istiqaməti də qoyuram qırağa. Bunlardan əlavə fərqli bir yanaşma deyirəm. Deyirəm ki, bu gün Ermənistan siyasi rəhbərliyi, Ermənistan tərəfi, Paşinyan dəfələrlə, Simonyan dəfələrlə deyir ki, Biz 1970, 1972, 70-ci, 75 75-ci illərə aid xəritələr üzərindən sərhədlərin delimitasiyası və demarkasiya edilməsini təklif edirik, bunun üzərində dayanırıq. Məncə deyirəm ki, nə 1970, nə 1972, nə 75, 80 və sair illərə aid heç bir xəritədə İranla Azərbaycan arasında dəqiq dövlət sərhədi müəyyən olunmayıbdı. Mən bunu iddia edirəm. Mövcud olmuyor. Bəli, hansısa kalkhozun, hansısa sovxozun, falan otlaq, falan biçənək, falan meşə ərazisindən, falan çayın sağ tərəfindən keçməklə ümumi ifadələr mövcuddur. Amma dəqiq Ermənistanla Azərbaycan arasında sərhəd məntəqələri, sərhəd xətləri, nəzarət məntəqələri 1920-ci il 22 avqust tarixli Zaqafqaziya mərkəzi icraiy komitəsinin sədrinin qərarı ilə ləğv edilib. Və həmin sərəncamla dövlət sərhədi bu 3 respublikanın, yəni Gürcüstan SSR, Azərbaycan SSR və Ermənistan SSR arasındakı nəzarət buraxılış məntəqələri, dövlət sərhəd məntəqələri hamısı ləğv olunur. Dövlət sərhədi bu 3 respublikanın Türkiyə və İranla yeah. sərhədinə keçirilir. Ondan sonra heç bir xəritədə Ermənistanla Azərbaycan arasındakı ə, dövlət xəritə sərhədlərimiz dəqiqliklə müəyyən olunmuş dövlət sərhədi orada əks olunmubdu. Ona görə də Ermənistanın bu gün 75-ci il xəritələrindən danışmasını mən səbəbini bilirəm. İndi onu da izah eləyəcəm. Hə. Nə üçün 75-ci il? Onları da deyəcəyəm təbii ki tamaşaçılarımız üçün elə erməni dinləyiciləri üçün də həm də amma Mən əsas istinad olunula biləsi yeganə dəqiq xətaları demək istəyirəm. 22-ci ilə qədər ləğv olunanda, həmin o qərar imzalananda. Ləğv olunan nəzarət məntəqə dövlət nəzarət məntəqələri, dövlət xəttimizi müəyyən edilən sərhədlərimizi müəyyən edən. Bunların ləğv olunması 1918-20-ci illər ərzində bütün dünya tərəfindən qəbul edilmiş, beynəlxalq ictimai tərəfindən qəbul edilmiş sərhədlərin ləğvini elə də qeyd olunur qərarda. Sərhədlərin ləğvini öz zəxsəsinə əks elətdir. Yəni bizim istinad edəcəyimiz yeganə hüquqi xəritələr 18-20-ci illər ərzində mövcud olmuş xəritələrdir. Hansı xəritələr Azərbaycan ərazilərinin 100 tamında 6000 kvadrat kilometr ərazisinin özündə əks elətdirməyə Bəli, ondan sonra qanunsuz şəkildə Azərbaycanın bir sıra torpaqları Ermənistana verilibdi. Nəticə itibarlə 9000 kvadrat kilometr hə. ərazisi ona Ermənistan 29.7-yə 100.6 min kvadrat kilometr arası Azərbaycan isə 86.6 min kvadrat kilometrə endirilibdi. Bununla bağlı məsələlər müzakirə oluna bilər. Bəli. Çünki artıq məsələn Zəngəzur, Qərbi Zəngəzur Ermənistan tərəfindən qəbul edilir. Amma sənəd olaraq, rəsmi sənəd olaraq onlar qəbul edilməlidir. 4-cü Sovet Ermənistanı 4-cü və 5-ci istiqaməti deyirəm. Deyirlər ki, 1922-ci il avqustun üzr istəyirəm 1929-cu il 18 fevral tarixində Yəni bu Qafqaz Fövqəladə Komissiyasının bir qərarı var. O qərarda bir çox Naxtəvan kəndləri, Kərki də daxil olmaqla Ermənistan ərazisinə, Kərki verilmir, Kərki anklav, ay, eksklav kimi saxlanılır, amma onların ətraf əraziləri hamısı verilir Ermənistana. Bu mən burdan Erməni hüquqşünaslarına, Erməni tarixçilərinə deyirəm. Bu birbaşa Qars müqaviləsinin tərəflərinin pozulmasıdır. Çünki Qars müqaviləsinin zəmanətçisi Rusiya və Türkiyədir. Türkiyə dövlət olaraq o müqavilənin zəmanətçisi olaraq bu kəndlərin Naxtçıvan ərazisi kimi qəbul edilməsinə və pozulmazlığına təminat verir və verməlidir. Mən deyirəm ki, həmin kəndlər belə biz tələb edə bilərik. Bu bizim hüquqi əsasımızdır. E, İcazəsiz indi isə bizə gəlmir. Hə? 75-ci il hə. niyə xəritələr üzərində dayanırlar? Çünki müxtəlif dövrlər ərzində Ermənistan siyasi rəhbərliyi tərəfindən SSR Mərkəzi Komitəsina edilən müraciətlər əsasında Azərbaycanın müxtəlif dövrlərdə müxtəlif ərazilər üzrə əraziləri Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər, Tovuz, xüsusən də Qazax və Naxçıvan ərazilərimizdən otlaq, biçənək adı altında eləcə də meşə əraziləri Ermənistana verilirdi. Bu proses dayandı 1969-cu illə Urunda rəhbərliyə gəldikdən sonra. Məs birbaşa onun tələbi ilə, təkidilə bu proseslər yekunlaşma mərhələsinə daxil oldu. İlk dövrlərdə Ermənistan tərəfindən yerə bu məsələlər qaldırılırdı. Amma məs Qazaxda Ermənistan baş katibi, Mərkəzi Komitetin birinci katibi və Azərbaycan Mərkəzi Komitetin birinci katiblərin görüşündə Azərbaycan o vaxtki rəhbəri Heydər Əliyev, bax bu xəritəni mən çıxardıb gətirmişəm, bu mənim arxivimdə var. 1903-cü il çar Rusiyasına aid hərbi topoqrafik xəritədir. Bu xəritələri təqdim edir Bu xəritələr əsasında göstərir ki, sizin iddia etdiyiniz ərazilərin hamısı Azərbaycan əraziləridir. Qədim Azərbaycan əraziləri və bundan sonra Ermənistanın Azərbaycana qarşı ərazi iddiaları bir də həssasən 20-ci il dekabr ayına qədər Ulu Öndər Moskvaya gedənə qədər bu bir dəfəlik yığışır. Ulu Öndər Moskvaya gedəndən sonra yenidən Qazaq ərazilərində kəmərlə hadisələri başlayır. 83-cü il və 84-cü il hadisələri. Burada təbii ki, bu xəritələrdə dövlət sərhədləri mümkün deyildi. Rusiyanın tərkibində idi. Amma qubeyniyalar mövcud idi və qubeyniyalarda qəzalar var idi. O qəzaların birinin də erməni adı yoxdur. Hətta İravan qəzasında belə bir dənə erməni adı yoxdur. İravan qəzasında təsəvvür edirsiniz, hansı ki Zəngəzur bütünlüyü ilə Yelizavetpol, e, Gəncə qubeyniyasına hə. tabe idi. Mən minnətdaram sizə, mara mənim çox maraqlı faktlar oldu. Təşəkkür edirəm sizə. Mən bilirəm ki bu informasiyalar bizə hələ çox lazım olacaq. Çox sağ olun. Siz sağ olun. Tarixçi alim, politoloq Anar Əliyev Real Televizya qulağımız idi. Salamat qalın. Əsas odur.